Kaliforniya Universitetinin mütəxəssisləri Los-Ancelesdə gerontologiya elmində yeni uğura imza atıblar. Amerikalı alimlər monofosfat protein kinazını aktivləşdirməklə milçəklərin ömrünü 30% uzatmağa nail olublar. Bu zaman təkcə ömrün uzadılması yox, həm də bütövlükdə sağlamlığın möhkəmlənməsi mümkün olub. Molekulyar Biologiya İnstitutunun alimləri ümid edirlər ki, bu metod xəstəliklərə qarşı mübarizə zamanı da effektiv olacaq. Araşdırma zamanı müəyyən edilmişdir ki, sinir sistemindəki hüceyrələrdə həmin genin sayının artması onun aktivləşməsini göstərir və qocalma prosesi Bu proses təkcə sinir sistemi hüceyrələrində yox, həm də bağırsaq hüceyrələrində olur. Mütəxəssislər oxşar mənzərə ilə bağırsaq hüceyrələrində geni tətbiq edərkən də rastlaşıblar. Təcrübə zamanı milçəklərin ömrü prosedurdan sonra 6 həftədən 8 həftəyədək artıb. Biologlar heyrətamiz nəticələri belə izah edirlər ki, monofosfat protein kinazı geninin aktivləşməsi ilə qocalma prosesinə səbəb olan maddələrdən daha tez və asan xilas olmaq mümkün olur. Hüceyrələrin təmizlənməsi həm sağlamlığın möhkəmlənməsi, həm də ömrün uzanması deməkdir. Tədqiqatçılar inanırlar ki, orqanizmin qocalma ilə bağlı xəstəliklərin qarşısını almaq üçün bu kəşf tibbdə uğurla tətbiq ediləcək. Qocalma sürətini azaltmaq ilə yanaşı, Parkinson, Alzheimer, xərçəng, diabet, ürək damar və digər xəstəliklərlə də mübarizə aparmaq mümkün olacaq. Lamiya Orucova, Fərid Həşimov, Elm TV.